bu il Azərbaycanın təhsil tarixində, əvvəl də qeyd etdiyim kimi, Şuşa, Xocalı və digər məktəblərimizlə yanaşı, hələ növbəti aylarda bizi Cəbrayıl şəhərində və Kəlbəcər şəhərində də məktəb açılışları gözləyir. Ümumiyyətlə, yaxın aylar ərzində, yaxın illər ərzində 50-yə qədər təhsil müəssisəsinin açılması və həmin müəssisələrdə azərbaycanlı şagirdlərin təhsil alınması planlaşdırılır. Təxminən bir həftədən də az vaxt ərzində möhtərəm cənab prezident bu məktəbin açılışında iştirak etdiyi tarixdə bu məktəbdə 300-ə yaxın şagird qeydiyyatdan keçmişdir. Amma son 3 gün ərzində bu şagird sayı artıq 500-dən yuxarıya qalxıb. 500-dən artıq şagirdimiz bu gün Xankəndi şəhərində təhsilə başlayır. Və bu da şəhərin necə sürətlə inkişaf etdiyini, həyatın bu şəhərə necə sürətlə qayıtdığını bir daha göstərir. Və mən əminəm ki, bu gözəl bayram ənənəsini biz növbəti illərdə də davam etdirib, bu şəhərin müxtəlif məkanlarında yerləşən tam orta məktəbləri azərbaycanlı şagirdlər üçün növbəti illərdə də açmaq şərəfinə və qüruruna nail olacaq.